Salam, hoş geldin. Hörmətli kanal izləyicilərimiz, 36 kvadrat belə bir mənzilimiz kirayə çıxıb, çəkib sizə təqdim edirik. Bu mənzilin giriş hissəsi, Wi-Fi buradan sağ tərəfdə mənzilin sanuzelidir. Bax, böyük bir sanuzeldir. Mənzil 36 kvadrat bir otaqdan ibarət. Bu mənzilin mətbəxidir. Bax, bu gördüyünüz kondisionerdir. Kombi sistemidir, xala dennekdir, mətbəx meyblidir, bax bu gördüğünüz mətbəx meybli, paltar gönü, mənzil bütün əşyalarla təmin olunmuş bir mənzildir, bu mənzilin stol stolu, yine bu mətbəxlə qonaq studiya bir yerdədir, buradan çıxanda yine sol tərəfdə gəlirik, bax bu gördüğünüz koridordur, bu da mənzilin yataq otağıdır. Bax bu gördüyünüz böyük bir şəkildə yataq otağıdır. Bax bu mənzilin yataq otağıdır. Taxtıdır. Burada bir divan var. Divan mətbəxə qoyulmalıdır. Sadəcə olaraq bura qoyulub. Bu da şkafıdır. Bax gördüyünüz bir şkafdır. Yüksək səviyyədə təmir olunmuş bir mənzildir. 36 kvadrat bir mənzildir. Bir otağın, iki otağa yığılma bir mənzildir. Bax, bu gördüyünüz mənzildir. 36 kvadrat bir mənzildir. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkür. Mənzilin qiyməti 250 manat.